4-6 dekabr tarixlərini əhatə edən Qlobal Müdafiə Texnologiyaları Hakatonu Azərbaycanda ilk dəfə Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan İnnovasiyalar Mərkəzinin və New Space şirkətinin təşkilatçılığı ilə keçirilib. Mərasim COVID-19 pandemiyası şəraitinə uyğun olaraq onlayn formatda təşkil olundu. Hakatonda mülki şəxslərin müdafiəsi, informasiya təhlükəsizliyi və rəqəmsal təbliğat mövzuları diqqət mərkəzində saxlanılıb. Həmçinin müdafiə texnologiyaları ilə bağlı innovativ arxitektura və proqramların tətbiqi, bu istiqamətdə əməkdaşlıqların artırılması məsələləri də müzakirə olunub. Qeyd edək ki, tədbirin əsas məqsədlərindən biri də Qarabağ həqiqətlərini dünyaya çatdırmaqdır.